Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Açıq Hökumət Məlumatları portalının yeni versiyasını təqdim edib. 3w.data.gov.az portalı vasitəsilə vətəndaşlar və biznes strukturları dövlət orqanlarının yaratdığı və açıq elan edilən məlumat bazalarını asanlıqla tapa biləcəklər. Əvvəlki versiyasında 25 məlumatın olduğu portala indi 650-dən çox məlumat yerləşdirilib. Dövlət qurumlarında müxtəlif zamanlarda müəyyən məlumatlar formalaşır, hansı ki onlar konfidensial deyil və hər kəs tərəfindən istifadə oluna bilər. Və bunu istifadə etmək istəyən müxtəlif startapçılar, proqramçılar var. Hansı ki onlar həmin məlumatlar emal edilə bilən formada verilsə onlara, ondan çox gözəl tətbiqlər, çox gözəl proqramlar çıxa bilər və ondan bizim vətəndaşlarımız istifadə edə bilərlər. 3w.data.gov.az portalının məqsədi məlumatların paylaşılması və istifadəsi əsasında cəmiyyətə dövlətin idarə edilməsində iştirak imkanı yaratmaqdır. Portaldan istifadənin təşviqi məqsədi ilə Məlumat Hesablama Mərkəzi açıq məlumatlardan istifadə etməklə Bax, İstifadə Et və Yarat adlı mobil əlavələrin hazırlanması müsabiqəsi elan edib. Aprelin 15-nə dək davam edəcək yarışmaya qatılmaq üçün açıq məlumatlardan istifadə edərək ictimai əhəmiyyətli mobil proqramlar təqdim olunmalıdır. Biz hal-hazırda Datoqovaz portalında 654 belə bu şəkildə servisi, yəni API də deyirlər, buna açıq elan etmişik və eyni zamanda bununla bağlı Bax İstifadə Et Yarat adlı bir yeni mobil tətbiq müsabiqəsi elan etmişik. Yəni burada göstərilən servislərə baxın, istifadə edin və özünüz hansı yaradıcılığınız varsa ona uyğun bir proqram təminatı, bir mobil tətbiq yaradın. Və eyni zamanda bunun haqqında biz Açıq Hökumət Məlumatları portalında açıq geniş məlumat vermişik. Qiymətləndirmə meyarlarını, mükafat fondunu hər birini orada qeyd etmişik. Meyarlarda üstünlüyü biz ictimai sosial servislərə, yəni tətbiqləri vermişik. Data.gov.az portalı əlavə dəyərin yaradılması, innovativ ideyaların dəstəklənməsi, təhlil və tədqiqatların asanlaşdırılması, hökumət işinin şəffaflığı kimi məsələləri də nəzərdə tutur. Portal 2015-ci ildən fəaliyyət göstərir. Səid Babazadə, Fəridə Aşralova, Cavid Qədirov, CBC.